münaqişe baş verdikdə bir çox insan təməl ehtiyaclarını qarşılamaq imkanından məhrum olur. Öz evini tərk edib, qaçmağa məcbur olur. Yaxalana, yaralana və hətta öldürülə bilir. 160 ildən çoxdur ki, Beynəlxalq Qızıl Xaç Komitəsi silahlı münaqişə və digər zorakılıq hallarının qurbanlarının həyat və ləyaqətini qorumaq və onlara yardım etmək üçün fəaliyyət göstərir. Yəqin Qızıl Xaç adına əvvəllər rast gəlmişsiniz. Bəs heç düşünmüsünüz ki, biz münaqişənin təsirinə məruz qalan insanları necə qoruyuruq? Azərbaycanda və dünyanın digər güşələrində yaşayan insanların həyatına necə təsir göstəririk? Bizim Azərbaycandakı fəaliyyətimiz 1992-ci ildən başlayır. O zamandan etibarən ölkədəki əsas tərəfdaşımız Azərbaycan Qızıl Aypara Cəmiyyəti ilə əl-ələ verib, münaqişənin təsirinə məruz qalmış ərazilərdə yaşayan insanlara üzləşdikləri ağır itki və çətinliklərin öhdəsindən gəlməkdə yardım edirik. Yaxınlarını itirmək hər zaman ağırlıdır. Onların taleyi haqda heç nə bilməmək, minlərlə ailənin həyatına hədsiz kədər gətirir. Biz ötən 10 illiklərdən etibarən münaqişə nəticəsində itkin düşmüş şəxslərin taleyinə aydınlıq gətirmək üçün Azərbaycanın hakimiyyət orqanlarına dəstək göstəririk. Bu məqsədlə onlarla birgə axtarış sorğularını, itkin düşmüş şəxslər haqda ətraflı məlumatı və ailələrin DNT nümunələrini toplayaraq münaqişə zəminində itkin düşmüş şəxslərin axtarış və qalıqlarının götürülməsi prosesinə dəstək oluruq. Həmçinin təcrübəli məhkəmə tip ekspertlərimiz prosesə cəlb olunmuş bir sıra dövlət qurumlarına texniki təlimlər keçir və dəstək göstərir. Bizim neytral humanitar vasitəçi rolumuz tərəflər arasında insan qalıqlarının təhvil təsliminə dəstək göstərməyə, bununla da bəzi ailələrə rahatlıq gətirməyə imkan verir. Lakin bu uzun və mürəkkəb prosesdir və hələ də bir çox ailələrin gözü yoldadır. Beynəlxalq Qızıl Xaç Komitəsi onlara psixoloji yardımla dəstək olur. Ən imkansız ailələrə maddi yardım göstərərək və ya dərdlərini bölüşmək, bir-birinə dayaq olmaq üçün anım mərasimləri keçirərək bu çətinliyi dəf etməyə kömək edir. Münaqişədən geriyə təkcə itkin düşmüş insanlar deyil, saysız-hesabsız minalar və partlamamış hərbi sursatlar qalır. Bu insanların həyatına və dolanışığına ciddi təhdiddir. Biz təhlükəli ərazilərdə yaşayan və həmin ərazilərə səfər edən insanlara özlərini və digərlərini bu cür təhdidlərdən necə qorumalı olduqlarını öyrədirik. Maarifləndirmə sessiyaları ilə yanaşı, biz bir çox yerli qurumlarla əməkdaşlıq edir, onlara təlimlər keçirik. Onları partlamamış hərbi sursatlarla çirklənmə ehtimalı olan əraziləri müəyyən etmək üçün alət və avadanlıqla təmin edirik. Həmçinin minadan zərər çəkənlərin ehtiyaclarını gündəmə gətiririk. Minalar, köçkünlük və döyüşlər bunların hər biri insanlara ciddi təsir göstərir. Biz münaqişənin təsirinə məruz qalmış ailələrə qazanc mənbəyi yaratmaq və itirdikləri qazanc mənbəyini bərpa etmək üçün maddi dəstək göstəririk. Əkinçilik, heyvandarlıq və digər formada dayanıqlı qazanc əldə etmək istəyən insanları lazımi avadanlıq və ləvazimatlarla təmin edir, maddi dəstək göstərir və onları mikrosahibkarlıq işlərinə başlaya bilmələri üçün idarə etmə mövzusunda təlimlərə cəlb edirik. Sağlam mühitin qorunması üçün yerli icmaları, su kanallarının, küçələrin, məktəb həyətlərinin və oyun meydançalarının təmizlənməsi, eləcə də ağacların əkilməsi kimi tədbirlərə cəlb edir və əməklərinin qarşılığını ödəyirik. Biz münaqişə təsirinə məruz qalmış ərazilərdə yaşayan uşaqlara, gənclərə və onların təhlükəsiz təhsilinə tərəfdaşlarımızla birlikdə xüsusi diqqət ayırırıq. Məktəb və bağçaların infrastruktur və sanitar gigiyena qovşaqlarını təmir edirik ki, uşaqlar və gənclər sağlam mühitdə böyüsün və təhsil alsın. Həmçinin məktəb ləvazimatları, mebel, idman avadanlıqları, oyuncaqlar, tədris materialları ilə dəstək verir və ilk yardım təlimləri keçiririk. Təmiz su və elektrik enerjisi həyati əhəmiyyətlidir və sağlamlıq üçün zəruridir. Biz ehtiyac olduqda yerli icra orqanlarına su və enerji infrastrukturunu təmir etməkdə dəstək göstəririk. Tibb məntəqələrini təmir edir və əhalinin ən həssas təbəqəsinin tibbi xidmətə çıxışını təmin etmək üçün tibb işçilərinə təlimlər keçirik. Bizim təcrübəli əməkdaşlarımız yerli psixoloqlara, terapevtlər və müəllimlərə, öz icmalarından olan insanlara, məsələn, itkin düşmüş şəxslərin ailələrinə, travmadan əziyyət çəkən uşaqlara və gənclərə və yaxın şərqdən ölkəyə geri gətirilmiş uşaqlara çətin vəziyyətlərin öhdəsindən gəlməkdə kömək etmək üçün təlimlər keçir.
biz en hassas gruptan olan insanlara, meselen mehpuslara kömək edirik. Əməllərindən və ya gəldikləri yerdən aslı olmayaraq, onlarla humanist davranılması üçün səy göstəririk. Saxlanıldıqları şərait, rəftar, təmin edilən paltar, gigiyena ləvazimatları ilə maraqlanır, ailələri ilə əlaqələrini qorumalarına kömək edirik. Biz münaqişələri dayandıra bilmərik. Bizim mandatımız aydındır. Biz münaqişədən əziyyət çəkən insanları müdafiə edirik. Onların ləyaqətini, hüquqlarını müdafiə edir və humanitar ehtiyaclarını qarşılamağa çalışırıq. Həmçinin münaqişə tərəflərinə 4 Cenevre Konvensiyasında əksini tapan beynəlxalq humanitar hüquq çərçivəsindəki öhdəliklərini xatırladırıq. Münaqişə yarandıqda insanları lüzumsuz əzab-əziyyətdən qorumaq üçün hərbiçilər və polis əməkdaşları, hüquqşünaslar və tibb işçiləri arasında bu qaydalar və onlara riayət etmək öhdəliyini təbliğ edirik. Neytrallıq prinsipimizə sadiq qalmaqla, tərəf tutmamaqla və siyasi və ya ideoloji qarşı durmalara qarışmamaqla biz hər kəsin etibarını qazanır, ən çox zərər çəkən insanlara yardım edə bilirik. Bizi kimliyindən, inanclarından və harada olmağından asılı olmayaraq, sırf insanların humanitar ehtiyacları maraqlandırır. Neytral, tərəfsiz, müstəqil və humanitar. Biz Beynəlxalq Qızıl Xaç Komitəsiyik.